Yine bir mükaddes yerde yığışmışız, mükaddes hamamda yığışmışız. Allah Teala bizim sesimizi de, niyetlerimizi de, kalbimizden gelen her meqamları da eşidir. Allah Teala'dan isteğimiz odur ki, bizim niyetlerimizi dergahında kabul edersin. Allah Teala sağ salamat bu işlerimizi yerine getirip vatanımıza kaykımağı bize nesip edersin. Çünkü vatanda da bizleri sevimsizlik veya ailede gözlerlerimiz var. Allah Teala hamının kalbini şan edersin inşallah. Aziz və dəyərli qonaqlarımızın özlərinin salamətçiliyinə və dünyadan köçənlərinin də ruhlarının şad olmasına ucalı bir salala təmin edəyək. Mən əvvəla təşəkkür edirəm. Hazır sanatlarına təşəkkür edirəm. Mətarifat edirəm ki, mənə də söz verdilər. Bugün gözəl bir məclisə yığışmışıq. Təbiyyidir ki, şəhidlərimizin ana mərasimində yığışmışıq bura. Və bizim üçün də qürurverici bir məclisdir ki, qalır. Mənə deyilər, üzücün qeyd elədilər ki, yəni bu birinci dəfədir ki, yəni bizim işğaldan azad olunmuş torpaqlarımızdan sonra həcc ziyarətində birinci səfərimizdir ki, biz burada yerləşmişik. Bəqərə surəsində Allah Teala buyurur ki, Allah yolunda öldürülənlərə ölü deməyin, onlar dirilirlər. Amma lakin siz bunu bilmirsiniz. Bəli, Allah Teala şəhidə o qədər məqam verir ki, o qədər fəzilətli bir məqam verir ki, təbiidir ki, biz bunu özümüz də, yəni düşünsək də, yəni o şəhidin o məqamını biz düzgün dərk eləmirik. Təbiidir ki, hamı öləcək, bu dünyadan gedəcək. Allah Yunus ömrüyə rəhmət eləsin, deyir, ana bəxtindən gəldik bazara, bir kəfən alıb döndük bizə. Yəni, təbiidir ki, hər bir insan bu dünyaya gəlir və bu dünyada yaşayır, amma sıradan birisi kimi və dünyasını dəyişir və gedir, heç bir yerdə də adı çəkilmir və adı qeyd olunmur. Amma şəhidlərin məqamı o qədər böyükdür ki, Allah Teala o qədər fəzilət verir ki, rəvayətlərimizdə var deyir, şəhidlər o biri dünyada özü ilə bərabər 70 nəfərlə əlindən yapışıb özü ilə bərabər cənnətə apara biləcək. Yəni bu qədər şəhidlərə Allah Teala məqam verir. Bu qədər fəzilətli bir məqam verir. Çünki Peyğəmbərimizdən gözəl bir hədis var. Üləmalar burada, üləmalar məclisidir, gözəl bilirlər. Hübbül vətən minəl iman, vətəni sevmək imandandır. Alimin Murtaza və Fatimətə Zəhrani Seyyidəl Misail Aləmi və Həsəni Müştəbə və Hüseyni Şəhidi Əhli Kərbələ və Bəhəmə İmmətil Hüda, sələvatullahi və səlamu aləyhi məcməyi və ilə ruhunəl huminəl, məqhubinəl, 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 məqhubinəl,